Orta gün davam edir. Bəli, bugün oktyabr ayının 15-i Azərbaycanda və bölgədə yeni tarixi reallıqlar yaradan liderin, Prezident İlham Əliyevin hakimiyyətə gəlməsindən 21 il ötür. Biz studiyamızın qonağı Anavətən Partiyasının sədri Fəzail Ağamalı ilə 21 il əvvələ qayıdacaq və bugünü müzakirə edəcək. Xoş gördük Fəzail Əliyev. Xoş gördük. 21 il əvvəl Prezident İlham Əliyev hakimiyyətə gəldi və bizi mütləq qələbəyə gətirib çıxardı. Bugün artıq Azərbaycan öz ərazi, əhali və suverenliyini tam bərpa etmiş bir ölkədir və regionda və bölgədə yeni tarixi reallıqlar yaratdı və şübhəsiz ki, gələn ayda artıq ölkəmizdə ən mötəbər tədbirlərdən biri olan COP29 ev sahibliyə edəcək, COP29 keçiriləcək və bütün dünyanın gözü Bakıda olacaq. Mən istərdim ilk növbədə siz o dövrlərdə canlı şahid olmuşsunuz, o proseslərin içərisində olmuşsunuz. O dövrü xatırlayaq, Prezident İlham Əliyevin hakimiyyətə gəlişini və qarşıda duran əsas məqsədlərə, vəzifələrə, ideyalara çatmaq. Buyurun. Əslində İlham Əliyevin siyasi olimpə doğru hərəkəti və fəaliyyəti onun 1995-ci ildə Milli Məclisə keçirilən seçkilərdə deputat seçilməsindən başlayır. Bəli. Və belə bir siyasi platformada İlham Əliyev özünü ən yüksək səviyyədə ifadə edib doğrulurdu. O təkcə ölkənin daxili siyasətində lazım olan, xüsusilə seçildiyi dairədə seçicilərin qarşıya qoyduğu məsələləri, onların qarşılaşdığı problemlərin aradan qaldırılmasında operativlik göstərərək, yüksək fəaliyyət nümayiş etdirməyə kifayətlənmirdi. Eyni zamanda neft şirkətinin aparıcı rəhbərlərindən biri kimi Azərbaycan neft strategiyasının reallaşmasında həlledici rol oynayırdı. Artıq İlham Əliyev keçən əsrin axırları və 21-ci əsrin əvvəllərində Azərbaycanın siyasi arenasında parlamağa, özünü ifadə etməyə və təsdiqini tapmağa başladı. Əsrimizin əvvəllərində ulu öndərimizin səhətində yaranmış olan problemlər Azərbaycan xalqını kifayət qədər düşündürürdü ki, Heydəriyevdən sonra nə olacaq? Azərbaycan dövləti kimlərin əlinə keçəcək? Azərbaycan dövləti hansı bir talihi yaşamalı olacaqdır? Belə bir müzakirələrdə, belə bir proseslərdə əlbəttə müxalifətin özü də kifayət qədər fəallıq göstərirdi, adını çəkmək istəmirəm. Eyni zamanda iqtidar daxilində də prezidentlik həvəsinə düşənlər var idi. Lakin ulu öndərimizə səmimi sədaqət bəsləyən, Azərbaycan milli dövlətçiliyinə, onun gələcəyinə kifayət qədər həssas münasibət bəsləyən həqiqi Heydər Əliyevçilərin bir seçimi var idi. O da İlham Əliyev idi. Ona görə də əsrimizin əvvəllərindən başlayaraq İlham Əliyev amili üzərində Azərbaycan cəmiyyətində kifayət qədər geniş müzakirələr başladı. Və 2003-cü ildə artıq İlham Əliyev Azərbaycanın siyasətində həlledici faktora çevrildi və siyasi həmin dövrün təhlilləri aparmış olan müşahidələr göstərirdi ki, İlham Əliyev ulu öndərdən sonra hakimiyyətə gələ biləcək belə bir imkanı, belə bir şansı olan Azərbaycanın yeganə siyasətçidir. Biz də o proseslərin içindəydik. Deyim ki, mənim yaratmış olduğum İntibat Sosial Siyasi Araşdırmalar Mərkəzi 2003-cü ilə qədər İlham Əliyev haqqında 12 kitab bıraxdı. Yəni, İlham Əliyev artıq həm müxalifət qütbündə, onların təsir altında olan mətbuatda, həm neytral mətbuatda, həm də iqtidar yönümlü mətbuatda həlledici faktora çevrilmişdir. Hətta İlham Əliyevin bir siyasi proseslərdə iştirakı, onun vermiş olduğu tövbələr beynəlxalq səviyyəli Amerika Birləşmiş Ştatlarında, Rus mətbuatında da dərc olunmağa başlayırdı. Və beləliklə, bütün bu proseslər məntiqi sonluqla bitməli idi. Və İlham Əliyev məhz ulu öndərimizdən sonra Azərbaycanda keçirilən prezident seçkilərində iştirak edib qalib gələ bilərdi. Çünki artıq bütün faktorlar, bütün amillər bunu deməyə təm əsas verirdi. Və 2003-cü ildə Azərbaycan xalqının böyük siyasi fəallığı həm də dəstəyi ilə keçirilən seçkilərdə İlham Əliyev mütləq qələbə çaldı. Baxmayaraq ki, müxalifət və onun arxasında duran qüvvələr bu seçkilərin nəticələrini ləğv etmək və küçə yürüşləri ilə, zorakılıqla
hakimiyyəti ələ keçirməyə çalışırlar. Lakin onlar xalqın rədəsi qarşısında əriyib yox oldular və xalqın səsini qazanan İləm Əliyev xalqın səsini qoruyub saxlamağı bacardı. Və xalqın iradəsini sökənərək 2003-cü ilin oktyabrın 15-də prezident seçildi və Azərbaycan xalqı rahat nəfəs aldı ki, ulu öndərimizin qurduğu, yaratdığı dövlət, onun dövlətçilik konsepsiyası etibarlı əllərdədir və bu etibarlı əllər ulu öndərimizin İləm Əliyev haqqında yazmış olduğu mənim eləyə bilmədiklərimi edəcək, mən ona özümdən də çox inanıram, aforizmi özünün təsdiqini tapmağa başladı. Özünün təsdiqini tapdı və yekunlaşdı deyə bilərikmi ki, ötən ilin bugünü Azərbaycan Prezidenti İlham Əliyev münaqişəyə son qoydu. Qarabağ separatçılardan təmizləndi və Xankəndidə, Xocalıda, Ağdərədə, Əsgəranda, Sərsəng su anbarında üç rəngli bayrağımız qaldırıldı. Azərbaycanın konstitusiya quruluşu bərpa olundu, suverenliyi bərpa olundu. 21 il, indi keçən il artıq 20 ili tamam olurdu. 20-ci ilində İlham Əliyev Azərbaycanın işğaldan azad olan ərazilərinə bayrağı saçdı. Biraz əvvəl bir ifadə işlətdiniz, məntiqi yekun, yəni yekun məntiq. Sizcə buydu mu yekun məntiq? İləm Əliyevin hakimiyyətə gəlməsinin təmin edən iki mühüm amil var idi. Biri onun şəxsi keyfiyyətləri idi. Yəni onun hədsiz və iti zəkası, geniş dünya görüşü, zamanda və vaxtında mühüm qərarların qəbul edilməsi və onun izah etmə mexanizminin yaradılması, intellektual səviyyənin yüksəkliyi, fenomenal idarəçilik qabiliyyəti, bu şəxsi keyfiyyətlər üstəgələk onun sökənmiş olduğu dövlətçiliyimizdə mükəmməl bir təlim olan Heydər Əliyevin dövlətçi təliminə, onun dövlətçi konsepsiyasına sökənməsi idi. Bu iki amil İləm Əliyev 2003-cü ildən başlayaraq bugünə qədər əldə etmiş olduğu uğurların başlıca təminatçısı idi, onun təmin edən amilləri idi. İləm Əliyev 2003-cü ildə hakimiyyətə prezident kimi gələndən sonra dərhal ciddi idarəsi sistemində islahatlara başladı. Yəni, ulu öndərimizin qurmuş olduğu dövlətə daha da təkmilləşdirmək, onu daha da önə çıxartmaq və xüsusi olaraq erməni işğalına son qoymaq, torpaqlarımızı azad etmək, Azərbaycanın regionun qüdrətli, güclü və lider dövlətinə çevirmək, regionların sosial-iqtisadi inkişafını təmin etmək və regionlarda yaşayan əhalinin sosial vəziyyətini yüksək səviyyəyə qaldırmaq. Bu kimi vəzifələri həyata keçirmək üçün addımlarını atdı. Məsələn, 2005-ci ildə müdafiə sənayesi yaradıldı İlham Əliyevin fərmanı ilə. Bu, çox böyük strateji məqsədlərə xidmət edən mühüm bir addım idi. Yəni, Azərbaycan təkcə özünün əldə etmiş olduğu imkanlarla, geniş maliyyə imkanları ilə ən müasir silahları dost ölkələrdən almaqla kifayətlənməli deyildi. Həm də özünün müdafiə sənayesini yaratmalı idi ki, o müdafiə sənayesi onun müdafiə qabiliyyətinin gücləndirilməsində həll edici rol oynamalı idi. Bu nə etdi? 2006-cı ildə strateji məqsəd və mahiyyət daşıyan Fövqədə Hallar Nazirliyini yaratdı. Bu da çox mühüm məsələ idi. Rabitə Nazirliyinin mahiyyətini və strukturunu dəyişərək rabitə və Yüksək Texnologiyalar Nazirliyi kimi bir nazirlik formalaşdı. Yüksək texnologiyalar, siz təsəvvür edin ki, 21-ci əsrin əvvəllərində indiki düşündüyümüz və gördüyümüz səviyyədə deyildi. Hələ o zaman yüksək texnologiyalar yeni-yeni ayaq açmağa başlayırdı. Nəzərə alsaq ki, 4-cü sənaye inqilabı başlamışdı 10-cu ildən. Siz təsəvvür edin ki, ondan 7 il qabaq, bir neçə il qabaq, 4-5 il qabaq yana prezident İləm Əliyev Yüksək Texnologiyalar Nazirliyini yaratmaqla Azərbaycanda deməli, bu texnologiyanın, yüksək texnologiyanın, müasir texnologiyanın inkişafı üçün ciddi fundament, ciddi əsaslar yaratdı ki, indi hazırda həmin nazirliyin deməli, varisi olan müasir rəqəmsal nazirliyi bu gün çox ciddi işlərlə məşğul oldu. Və regionların inkişafı üçün ciddi fərmanlar imzaladı, özür istəyirəm. O fərmanlar Azərbaycanın regionlarında
yeni müəssisələrin yaradılması, yeni iş yerlərinin açılması, insanların məşğulluğunun təmin edilməsi üçün həqiqətən geniş imkanlar açdı. Və İlham Əliyevin ən böyük diqqət verdiyi məsələ müasir, modern ordunun yaradılması idi. Və bu ordunu yaratmadan, hələ 98-ci ildə onun məhz Mirşahin Ağayevin təmiz söhbətə ANS-ə vermiş olduğu müsahibədə söylədiyi kimi, biz erməni işğalına son qoymaq üçün iqtisadiyyatımızı gücləndirməliyik və müasir ordu yaratmalıyıq. Kimi tezislərini artıq reallığa çevirməyə başladı və 2005-ci ildən başlayaraq müasir modern ordunun yaradılmasına çox böyük diqqət yetirildi, kifayət qədər vəsait ayrıldı. Dünyanın inkişaf etmiş müasir texnologiyaları özündə ehtiva edən ölkələrlə müqavilələr imzalandı. İsraillə, Pakistanla, eyni zamanda Avropa ölkələrinin bəziləri ilə, Rusiya ilə, Rusiyanın müasir silahlarla, həm də özünün, təbii ki, müdafiə sənayesini inkişaf etdirməklə Azərbaycan artıq 20-ci ilə 17 ildən sonra gəlib çıxa bildi. 17-ci ildən, 17 il ərzində, yəni 2003-cü ilin oktyabrın 15-dən İlham Əliyev 2020-ci ilə qədər addım-addım gəlirdi. O 20-ci ilin qələbəsini, zəfərini təmin edən bütün şərtləri və amilləri yetişdirməyə, formalaşdırmağa başladı. Təkcə Azərbaycanın müdafiə sənayesi qabiliyyətini gücləndirməklə müasir, modern ordu qurma da kifayətlənmirdi. Həm də beynəlxalq münasibətlər sisteminin dərin bilicisi olan İlham Əliyev dünyada gedən prosesləri ciddi təhlil edərək onu Azərbaycanın milli maraqlarına uyğunlaşdırmağı bacaran kifayət qədər böyük strategdir. Ona görə də müharibədə qalib gəlmək üçün xarici faktorları da təbii ki, təmin etmək lazım idi. Bunun üçün dünyanı inandırmaq lazım idi. Azərbaycanın həqiqətlərini. Onsuz da bu proses ulu öndərimizdən başlamışdı. İndi İlham Əliyev onu daha başqa bir müstəvidə, xüsusi olaraq Azərbaycanın neft strategiyasının vermiş olduğu imkanlar və bu imkanların Avropanın enerji təhlükəsində oynamış olduğu rol və bu baxımdan orada Avropa ölkələrində bizim dostlarımızın sayının artırılması, xüsusi olaraq Böyük Britaniya kimi nəhəng bir dövlətin Azərbaycanın yanında olması. Bəli. Azərbaycanın vaxtilə düşməni səviyyəsində çıxış edən Yeltsin Rusiyasını, Putin Rusiyasında Azərbaycanın yanında olmasını təmin etmək. Yəni, təbii ki, biz Ermənistana o zaman qalib gələ bilərdik ki, Rusiya bu işə qatışmasın. Rusiya neytral qalsın. Məhz İlham Əliyev Rusiyada neytrallaşa bildi. Putin administrasiyasını da əmin etdi ki, Azərbaycandan ona heç zaman xata gəlməyəcək. Heç zaman ona təhdid gəlməyəcək. Və ehtibarlı bir ölkə kimi, dost bir ölkə kimi, qonşu bir ölkə kimi Rusiyanın inandıra bildiyi və Rusiya müharibə dövründə öz neytrallığını qorudu, saxladı. Türkiyə haradaydı 2016-cı ilə qədər? Türkiyə tam başqa bir müstəvidə idi. 2016-cı ildə, iyul ayının 15-də ki, orada qiyam başladı. Ondan sonra cənab prezidentin Erdoğanla görüşü, onunla geniş söhbəti, onu inandırmağı, onunla əlaqələrin yüksək səviyyədə qurulmasını təmin etməyi, onu Ərəb dünyasının yanından çıxardıb gətirib, Türk dünyasının yanına çıxartdı Türkiyəni. Və Türkiyə, bir daha tək edin, bugünkü Türkiyə, 16-cı ildən əvvəlki Türkiyə deyil. İndi Türkiyə bizim qardaşımız olaraq müharibədə də yanımızda oldu. İndi də yanımızdadır. Türkiyə iqtidarı. Bunu reallaşdıran, həyata keçirən, qardaş və dost Türkiyəni Azərbaycanın yanına gətirən məhz İlham Əliyev oldu. Yəni, baxın, bu cür sistemi qurmaqla, Pakistanla münasibətlərin xüsusilə... Şu bəyanaməsində burada vurulamaq. Burada bəli, bütün bunları. Sonra gedib 20-ci ildə zəfərimizi reallaşdıran, zəfərimizdən sonra Türkiyə ilə Azərbaycanın münasibətlərini və strateji müttəfiqliyini təmin etmək və bunu hüquqi müstəvidə reallaşmaq üçün Şuşa bəyannaməsi imzalandı.
Artık Şuşa beyannamesiyle Azerbaycan özünün tehlikesizliğini beynəlxalq səviyyədə tam şekilde təmin edebildi. Çünkü NATO'nun en mühüm üzerinden biri kimi nəhəng bir Türk devleti bizim artık yanımızdadır, müttəfiq olarak. Pakistan'a yeni müqavilələri bağladı. Rusya ile de yine ona benzer müqavilələri bağladı ki, Rusya istənilən bir məqamda Azərbaycana karşı her hansı bir təhdid, her hansı bir hücum, her hansı bir başka hareketler eləməsin. Bu cür müstəvidə baxmayaraq ki, İranın bizə münasibəti tamamilə fərqliydi. Cənab Prezidentin təmkinli, uzaq görən, səbirli və düşürülmüş siyasəti İranın Ermənistanın yanında olmasına baxmayaraq düşmənçiliyini daha kəsin şəkildə qoymasına imkan vermədi. Yəni İlham Əliyev təkcə daxili prosesləri deyil, həm də xarici amillərdə nəzərə alaraq bütün Azərbaycanın ən mühüm problemi olan işe olmuş torpaqların azad edilməsi məsələsini həll elədi. İlham Əliyevin idarəçilik fəaliyyətində onun qəbul etmiş olduğu qərarlarda, atmış olduğu addımlarda biri digərini təksib eləmir. Əksinə biri digərini tamamlayır. Və bunu daha yüksək səviyyə qaltmaq üçün əhəmiyyətli və ciddi zəmin yaradır. Çox təşəkkür edirəm, Fəzali müəllim. Ətraflı müzakirəyə və şərhinizə görə həqiqətən də biz son 21 ilə sizin sayənizdə ekskursiya etdik və bütün o tarix ərzində Prezident İlham Əliyevin Azərbaycanı mümkün qələbəyə apardığı yolda hansı proseslərdən, hansı çətinliklərdən keçmişik, onları bizə bu müddət ərzində çatdırdınız. Minnətdaram və dəvətinizi qəbul edib gəldiyinizə görə. Bəli, studiyamızın qonağı Ana Vətən Partiyasının sədri Fəzal Ağamalı idi və biz Fəzal müəllimlə Prezident İlham Əliyevin 21 il öncə bugün Azərbaycan prezident seçilməsindən və 21 ilin yekununda Azərbaycanın ərazi bütövlüyünün, əhali bütövlüyünün və suverenliyinin təmin olunmasını və bundan sonraki gələcək hədəflərindən danışdıq. Qısa reklam fasiləmiz var, birazdan yenidən qarşınızda olacağıq.